böyle vuruşdan əli oldu. Deməli 2013-cü ildə adıma maşın salmışam, vazirin 1.07 və banca, Nikol banca. Sonra maşını satmışam bir başqasına. Satmışam deyəndə vermişəm də, satmamışam. Bir qohumu var, vermişəm ona taksi işləyir. O satıb birinə, o satıb birinə, boşum. Maşın gedir Yevlan Tanrı Qullar kəndində itir. Gedmiş yola tapmışıq, bir nəfər Müsamədin adında şəxsidir. Mən də çıxardıb bazara maşını satmışam. Kredit ödəmə şərti ilə. Biz də gedmişik, o satdığı adamı tapmış, o deyir, mən belə maşını almamışam, mən həmin tarixdə şəxsiyyətimi itirmişəm, itirmə haqqında da sənəd var. Vermişəm Mingəçevir şəhər polis şöbəsinə, çünki iş orada olub, əməliyyat orada gedib balıq satdı. Müsamədin də çağırıb bindirilər, deyir, satmışam buna, bu adam da gəlib izahat verir ki, mən almamışam şəxsiyyətimi itirmişəm. İtirmiş şəxsiyyət əsasında götürüb etibarnamə yazıblar. Polis işi bir dəfə bağladı, yenidən mən prokurorluğa müraciət edirdim. Bir də işi qalxızıblar, indi iş gedir, belə müsamiyyətinə də barəsində heç bir tədbir görmürlər. Hansı ki, onun dəfələrlə belə cinayət əməlləri olub. Əliyev Müsamiyyətində olan adı, Yevlan Tanrıqullar kəndindədir. Maşını aparıb söküb, satıb, hissələrə bölüb satıblar. Nə maşın var, nə bank ödənir. İndi bank da mənə verib məhkəməyə bütün əmlakımı həbs qoyub. Bundan bağlı kömək istəyirəm.